Sultepe kəsəbəsi Ruslan Allahverdiyev küçəsində yaşayan sakinlərin şikayəti kanalizasiya şəbəkəsinin olmaması ilə bağlıdır. Daha doğrusu ərazidə kanalizasiya xətti var, amma qustar üsulla çəkilib. Elə bu səbəbdən də azacıq yağış yağan kimi küçəni su basır. Sakinlər deyir ki, qonşu məhəllələr mərkəzləşdirilmiş xətlə təmin edilib. Amma nədənsə bu küçə diqqətdən kənar qalıb. Burada mərkəzləşdirilmiş kanalizasiya sistemi yoxdur. O yüzden yani adi bir də görsən insanlarda, məsəl üçün, bizim də kanalizasiyalarımız tutulur. Yani azınacaqlı vəziyyətdir. Burada o sistem qurulmasa, yani çətindir vəziyyət. Başqa məhəllələrdə kanalizasiya xətti çəkirlər, qardaş. Yani aşağıda çertiojda deyirlər ki, çertiojda bura qədərdir, sizin məhəlləyə gəlməyəcək. Yani biz de istəyirik ki, bizim məhəlləyə bu kanalizasiya xətti çəkilsin. Sakinlərin sözlərinə görə, yağışlı günlərdə maşınlar da bu yollarla hərəkət etməkdə çətinlik çəkir. Buna səbəb suyun axmağa yerinin olmaması və ərazidə dərin gölməçə əmələ gətirməsidir. Yağış yağan ki, bu məhəlləni su aparır. Burada yani keçmək mümkün deyil. Uşaqlar məktəbə gedə bilmir. Hətta buradan heç maşın da gedə bilmir, belə deyim də. Yani çox pis vəziyyətdə olur. Məhəllələr su basır, evlər su basır. Yağış yağanda buradan vaxtı keçmək mümkün deyil. Gələk qayıq nazarla keçirsən, nə maşın da gələk zülümlə keçir. Çıxarsan ki, bir maşın gələr, bir işə gedirsən, oturasan orada mümkün deyil. Məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin mövqeyini öyrəndik. Qurumdan bildirildi ki, qeyd edilən ərazidə mərkəzləşdirilmiş kanalizasiya şəbəkəsinin olmamasından xəbərdardılar. Lakin gələcəkdə baş planda yeni xətlərin çəkilməsi nəzərdə tutulub. Soyuq günlərdə sakinlərin acınacaqlı vəziyyətini çəkib göstərdik. Yəqin ki, isti aylarda burada yaşayış daha dözülməz olar. Yol kənarı boyunca axan çirkab suyunun yayda yaratdığı üfunəti təsəvvür edəndə söyləyə bilərik ki, əraziyə kanalizasiya xətlərinin çəkilməsi labüddür. Rövşən Tahir, Azər Nağıyev, ATV Səhər.